Salam, hər vaxtınız xeyir olsun dəyərli dost və izləyiciləri. Böyük Qayıdış məşğulluqdan məskunlaşmaya verilişinin növbəti buraxılışında xoş gördük sizi. Böyük Qayıdış üzrə ayın ən mühüm hadisəsi Prezident İlham Əliyevin işğaldan azad olunmuş ərazilərə növbəti səfəri idi. Dövlət başçısının öz doğum günü ərəfəsində məhz işğaldan azad olunmuş ərazilərə gəlməsi onun bu məsələyə verdiyi əhəmiyyətin göstəricisidir. Hər səfər olduğu kimi dövlət başçısının bu səfəri də çoxlu sayda açılış və təməl qoyma mərasimlərlə müşahidə olundu. Bu isə öz növbəsində yüzlərlə yeni iş yerlər deməkdir. Prezident İlham Əliyevin işğaldan azad edilmiş ərazilərə növbəti səfəri Xankəndidən başlayıb. Dövlət başçısı Xankəndi şəhərinin Kərkicahan qəsəbəsində olub. Təmir işlərinə bu ilin may ayında başlanılmış qəsəbədə hazırda 33 yaşayış binası və 1037 fərdi ev mövcuddur. Onlardan 247-si yararsız, 790-ı isə qismən yararlıdır. Bu ilin sonuna dək 40, 2026-cı ildə isə 280 evin təmiri nəzərdə tutulur. Artıq 30 evdə təmir işləri başa çatdırılıb. İlkin mərhələdə 30 ailə olmaqla ümumilikdə 115 sakin müvəqqəti məskunlaşdıqları şəhər və rayonlardan qəsəbəyə, öz dədə-baba yurdlarına qayıdıb. Gəlmişsiniz. Hoş geldiniz. Həmişə siz gələsiniz. Bizim Hoş geldiniz. vətənə, elimizə, obamıza, Kərkicahan qəsəbəsinə. Hoş gəlmişsən, hoş gəlmişsən, hoş gəlmişsən. Hoş gəlmişsən, hoş gəlmişsən. Sağlığın başına dilərim. Siz de hoş geldiniz. Doğma vətənə. Sən Allah saxlasın. Sağ ol. Sən ki Azərbaycan millətin öz vətəninə gəldin. Çox sağ ol. Sağ ol. Necə yaşayırsınız burada? Rahat yaşayırsınız? Rahat, qəşəng. Allah sağ dəyməsin. Dünya durdursan durdurmaz. Sağ ol. Ev de güzeldir. Gözəldir, qəşəng. Prezident həm də Kərkicahan qəsəbə 1 nömrəli tam orta məktəbin binasının əsaslı təmirdən sonra açılışında iştirak edib. 624 şagird yerlik məktəbin binasında 17 sinif otağı, laboratoriyalar, STEM, informatika, hərbi hazırlıq, biologiya, kimya, fizika, texnologiya, dərnək, məktəbə qədər hazırlıq otaqları, kitabxana, oxu, idman və aksiyaları, yeməkxana, müəllim və şagirdlərin ixtiyarına veriləcək. Daha sonra Prezident İlham Əliyev Xankəndi şəhərində Qarabağ Universitetinin Biznes və İqtisadiyyat Fakültəsinin yeni inşa olunmuş binasının açılışında iştirak edib. Fakültədə hazırda 20 professor müəllim, inzibati və texniki heyət üzvü fəaliyyət göstərir və 505 tələbə bakalavriat səviyyəsində 7 ixtisas üzrə təhsil alır. Dövlət başçısı həm də Qarabağ Universitetinin Mühəndislik Fakültəsinin binasının təməlini qoyub. Fakültədə hazırda 19 professor müəllim, inzibati və texniki heyət üzvü fəaliyyət göstərir. Burada ümumilikdə 314 tələbə təhsil alır. Səfər çərçivəsində Xankəndi şəhərində Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Xankəndi 1 elektrik yarımstansiyasının açılışı da olub. Bu yarımstansiya işğaldan azad edilmiş ərazilərdə 110 kilovoltluq gərginlik sinfi üzrə tikilmiş ilk qapalı tipli yarımstansiyadır. Buradan Xankəndi şəhəri, Ağdərə, Xocalı və Xocavənd rayonları etibarlı və dayanıqlı elektrik enerjisi alacaq. Prezident İlham Əliyev Xocalı rayonunun Ballıca kəndində Accurate AZ Məhdud Məsuliyyətli Cəmiyyətinin ofis mebelləri və mebel aksesuarlarının istehsalı müəssisəsinin açılışında iştirak edib. Hazırda burada 80 nəfər üçün daimi iş yeri yaradılıb. Növbəti mərhələlərdə isə 450 daimi iş yerinin yaradılması planlaşdırılır. Ağdam Sənaye Parkında isə Saloğlu Qarabağ Məhdud Məsuliyyətli Cəmiyyətinin mebel istehsalı müəssisəsinin təməli qoyulub. Zavodun istehsal gücü illik 4000 dəst mebel və 6000 ədəd metal mebel aksesuarı olacaq. Burada 50 nəfərlik daimi iş yerinin yaradılması planlaşdırılır. Ağdam Sənaye Parkında istifadəyə verilən digər müəssisə isə Construction Məhdud Məsuliyyətli Cəmiyyətinin metal elektrik dirəklərinin istehsalı zavodudur. Metal elektrik dirəkləri üzrə illik istehsal gücü 7200 ton təşkil edən zavodda 32 daimi iş yeri yaradılır.
Prezident İlham Əliyev Ağdam şəhərində Hilton Garden Inn Ağdam otelinin açılışında iştirak edib. 287 yerlik otel binasında müxtəlif siniflərə aid ümumilikdə 127 otaq var. Burada 120 nəfər daimi işlə təmin olunur. Dekabrın 24-də Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Xankəndi şəhərində Zəfər Parkının açılışında iştirak ediblər. Ümumi sahəsi 9 hektar olan Zəfər Parkının girişindən Zəfər dağına doğru 44 pilləkən salınıb. Onların mərkəzi hissəsində quraşdırılmış lövhələr üzərində müharibənin gedişi barədə məlumatlar, o cümlədən azad olunmuş yaşayış məntəqələrinin adları yazılıb. Eyni zamanda 2023-cü ildə keçirilmiş antiterror əməliyyatının nəticələrini əks etdirən məlumatlar da lövhələrdə qeyd olunub. Zəfər dağının hündürlüyü Vətən müharibəsi günlərinin sayına görə rəmzi olaraq 44 metr təşkil edir. Bina 10 mərtəbədən və terasdan ibarətdir. Terasda Zəfər günü ilə bağlı 8 rəqəmini simvolizə edən konstruksiya inşa olunub. 9-cu mərtəbədə Zəfər qalereyası sərgi nümayiş zalı yaradılıb. Prezident və birinci xanım həm də Ağdam şəhərində ikinci yaşayış kompleksinin açılışında iştirak edib və bura köçən sakinlərlə görüşüblər. Ərazisi 13 hektardan çox olan kompleksdə 11 məhəllə var. Burada 60 bina inşa edilib. Kompleksdə ümumilikdə 1268 mənzil var. Bura ilkin mərhələdə 104 ailənin köçürülməsi nəzərdə tutulur. 2026-cı ilin yanvar-fevral aylarında isə daha 1164 ailə köçürüləcək. Təkcə Ağdamda deyil, bütün başqa azad edilmiş ərazilərdə geniş miqyaslı quruculuq işləri gedir, böyük qayıdış proqramı uğurla icra edilir. Ağdam rayonunda isə artıq bir neçə önəmli infrastruktur obyekti, mədəni obyekt istismara verilmişdir. Ağdam Sənaye məhəlləsində mən dünən olmuşam, yeni müəssisələrlə tanış olmuşam. 30-dan çox artıq rezident qeydə alınıb. Onların bəziləri fəaliyyətə başlayıb, bəziləri isə yaxın gələcəkdə fəaliyyətə başlayacaq. Ağdam ölkəmizin böyük sənaye şəhəri olacaq. Bakı, Sumqayıt, Gəncədən sonra yəqin ki 4-cü sənaye mərkəzi olacaq. Sonda mənzillərin açarları sakinlərə təqdim edilib. Dəyərli izləyicilər, böyük qayıdış üzrə görülən tədbirlərlə bağlı mövzunu studiyamızda qonağımızla davam edəcəyik. Daha dəqiq desək, il ərzində görülən məşğulluq tədbirlərindən danışacağıq. Qonağımız isə Dövlət Məşğulluq Agentliyinin İdarə Heyəti sədrinin müavini Ramal Quluzadədir. Ramal, mən xoş gəlmisiniz. Xoş gördük. Ramal, ilk olaraq başlayaq ki, böyük qayıdış proqramından irəli gələn məsələlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, o cümlədən də Dövlət Məşğulluq Agentliyinin fəaliyyətinin prioritet istiqamətlərindən birini təşkil edir. Və buna bir xüsusi yanaşma var ki, bu yanaşma elə bizim verilişin adında olduğu kimi məşğulluqdan məskunlaşmaya yanaşmasıdır. Yəni elə bu xüsusi yanaşmadan başlayaq və bu prioritet özünü daha hansı məsələlərdə göstərir? Təşəkkür edirəm. Xüsusən böyük qayıdış mövzusuna diqqət çəkdiyiniz üçün. Bildiyiniz kimi Vətən müharibəsindən şanlı qələbədən sonra qarşıda duran ən vacib mövzudan biri həmin ərazilərə, həmin regionun həqiqi sakinləri, yəni keçmiş məcbur köçkünlərimizin köçürülməsi məsələsi oldu və bu istiqamətdə həmin şəxslərimizin məşğulluğunun təmin edilməsi, layiqli həyat şəraitinin formalaşdırılması və bu istiqamətdə daimi məskunlaşmanın həyata keçirilməsi idi və Dövlət Məşğulluq Agentliyi digər cavabdeh orqanlarla, qurumlarla koordinasiya şəkildə bu işin aparılmasını ilk günlərdən təşkil etməyə başladı və bizim ana məqsədimiz həmin ərazilərdə məskunlaşmış şəxslərimizin bütövlükdə məşğulluq tədbirləri ilə əhatə olunması və ixtisasına, biliyinə və regiondakı
açılmış iş yerlərinin tələblərinə uyğun olaraq həmin şəxslərimizin işə təmin edilməsi məsələsidir. Ümumilikdə bildiyiniz kimi məşğulluqda məskunlaşma anlayışının bir neçə ana sütunlarına var ki, bunlardan biri dediyim kimi dayanıqlı məşğulun təmin edilməsidir. Ərazilər üzrə planlamaların, ehtiyacların müəyyən edilməsidir ki, biz ərazilərdə bu köç üzrə davam etdikcə bu təhlillərimizi aparırıq və ümumi məlumatlar ortaya çıxır. Sosial müdafiə və məşğulluğun inteqrasiya məsələləridir. Ərazidə olan sosial tərəfdaşlarla əlaqələrin qurulması məsələsidir ki, biz bunları zaman-zaman edirik. Həmçinin bildirmək istəyirəm ki, köç davam etdikcə biz ərazilərdə müxtəlif təhlillər aparırıq ki, bəzilərindən biz bunun case management deyirik. Bu özündə o məlumatı ehtiva edir ki, ərazidə fəaliyyət göstərən bizim işə götürənlərimizdə həmin ərazidən, yəni keçmiş məcbur köçkünlərimiz işləməyən yerlər, vəzifələr var ki, biz o vəzifələri təhlil edirik və vəzifə saxlanılmaqla rotasiya məsələlərini də araşdırırıq və bu kimi təkliflərimizi də işə götürənlərimizə təqdim edirik. Onlar bunun əsasında müxtəlif qərarlar qəbul edirlər. Ramon müəllim, siz daha çox proaktiv tədbirlərdən danışırsınız ki, köçə qədər olan məsələlərdən danışırsınız. Bəs işğaldan azad olmuş ərazilərdə konkret olaraq köçürülən əhali ilə bağlı hansı məşğulluq tədbirləri həyata keçirilir və mümkünsə elə indiyə qədər görülən işləri rəqəmlərin ifadəsində də tamaşaçılarımıza çatdıraq. Minnətdaram. Ümumiyyətlə bildirim ki, qeyd etdiyiniz kimi köçdən əvvəl və köç zamanı bu proseslər intensiv aparılır və mən sizə bir məlumat bildirmək istəyirəm ki, indiyə qədər 130 mindən çox şəxsin məlumatları emal edilmişdir və bu həddən artıq böyük bir məlumatdır. Biz bunu ailə sayına böləndə 33 mindən çox bir ailə məlumatı deməkdir və bu məlumatlar intensiv olaraq emal edilir. Həmin şəxslərimizin bütün sosial durumları ilə bağlı, gəlirləri ilə bağlı, şəxslərin peşə keçmişləri ilə bağlı bütün datalar analiz edildikdən sonra biz artıq birbaşa fəaliyyətə keçirik və ümumiyyətlə dövr ərzində 24 mindən çox şəxs köçmüşdür, geri qayıtmışdır və bu şəxslərimizdən 8 mindən çox iqtisadi fəal əhalinin 7 mindən çox şəxs işə təmin edilmişdir. Bu isə ərazilərdə işsizlik faizinin 10% civarında olduğunu göstərir və düşünürəm ki, bu yenidən qurulan bir ərazidə bu qədər işsizlik faizinin 10% civarında olması çox yüksək bir göstəricidir. Bu həmçinin həmin ərazidə fəaliyyət göstərən şirkətlərimizin də birgə dəstəyinin nəticəsində olan bir hadisədir. Ümumilikdə agentlik tərəfindən isə birbaşa həmin şəxslərimizə qarşı münasibətdə müxtəlif aktiv məşğulluq tədbirləri həyata keçirilir. Həm işlə təminat məsələləri, həm özünün məşğulluq, həm peşə hazırlığı, birgə maliyyələşmə məsələləri ilə bağlı dəstək göstərilir. Ümumilikdə dövr ərzində 2564 nəfər şəxsimizin işə təmin edilməsi məsələsi həyata keçirilmişdir. 149 nəfər şəxsimiz, məskunlaşmış şəxsimiz peşə hazırlığına cəlb olunmuşdur. 151 nəfər şəxs özünün məşğulluq proqramı çərçivəsində aktivlərin təmin olunmuşdur. Ümumilikdə birgə maliyyələşmə proqramı ilə bağlı ərazidə artıq aktiv fəaliyyət həyata keçirilir və işə götürənlərimiz bu prosesə cəlb edilirlər. 800 yaxın şəxsimizin fərdi məşğulluq proqramları tərtib edilmişdir, məşğul imkanları qiymətləndirilmişdir və bu istiqamətdə proses davam edir və bildirmək istəyirəm ki, köçən əhalinin ən böyük faizi məhz 25-ci ildə köçmüşdür ki, bu da ərazilərdə fəaliyyət göstərən bizim xidmət şöbələrimiz üstündə artıq ümumi bir prosesin yeni baxış tələb edir və bu proseslə bərabər olaraq bizim yerdəki xidmət şöbələrimiz də yeni xidmət şöbələrimiz açılmaqda davam edir və düşünürəm ki, biz bu prosesləri kompleks şəkildə həyata keçiririk. Bu dediyiniz detalların hər birinə ayrıca toxunacağıq, Ramon müəllim. İstərdim əsas məşğulluq alətlərindən biri olan özünün məşğulluq proqramı haqqında biraz geniş danışaq. Ümumiyyətlə, özünün məşğulluq proqramı siz açıqladınız ki, səhv eləmirəmsə 151 nəfər dediniz, artıq təmin olunanlar var. Bu il ərzində olanlardır. Ümumiyyətlə, indiyə qədər nə qədər adam təmin olunub və ümumiyyətlə biz bu proqrama həm də o nöqteyi nəzərdən yanaşırıq ki, bu istiqamətdə öz məşğulluğu təmin olunan vətəndaşlarımız özləri əlavə bir iqtisadi dəyər yarada bilirlər və gələcəkdə işə götürəndə çevrilmə ehtimalları var. Bu haqda danışaq. Çox sağ olun. Ümumilikdə özünün məşğul proqramı Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən ən böyük proqramımızdır və qeyd edim ki, bu proqram
ən effektiv proqramlardan biri sayılır və biz işğaldan azad edilmiş ərazilərimizdə bu proqramı aktiv şəkildə həyata keçiririk və çünki əraziyə ilk köçün olduğu dönəmlər və ərazinin coğrafi mövqeyi, xüsusən kənd təsərrüfatı sahəsi üzrə olan hissələrdə biz dəstək göstərə bilirik və həmçinin sizin də qeyd etdiyiniz kimi yeni köç olduğu üçün, yeni ərazilər olduğu üçün bu ərazilərdə xidmət sektorunun yaradılmasında böyük ehtiyac yaranıb və bildirmək istəyirəm ki, hal-hazırdakı bu ilin rəqəmi 151 vətəndaşımıza artıq aktivlər təmin edilib və ümumilikdə isə köç dövrü başladıqdan bu yana 660-dan çox vətəndaşımıza biz aktivlərini təmin etmişik. Onlara kiçik bizneslərinin yaratmalarına şərait yaratmışıq. Ümumilikdə isə hal-hazırda əlavə olaraq 200 nəfər şəxsimizin də bu proqramlara cəlb edilməsi istiqamətində müxtəlif addımlar atılır. Daha çox diqqət etdiyimiz istiqamətlər maldarlıq, kənd təsərrüfatı, arıçılıq sahələridir. Həmçinin kiçik xidmət sahələridir ki, bu sahələrdə biz diqqət artırırıq ki, həmin şəxslərimiz öz fəaliyyətlərini qurub uğurlu ola bilsinlər. Tamam, mən onlara belə deyək də keçmiş məcburi köçkünlərə, xüsusilə də köçürülmüş insanlara münasibətdə özünü məşğulluqda bir əlavə güzəştlər, imtiyazlar varmı? Növbəllik məsələsi baxımından deyirəm. Bəli, tamamilə haqlısınız. Bu xüsusən bizim diqqətimizdədir. Çünki ümumi yanaşma ilə biz getsə bildiyiniz kimi orada növbəllik prinsipləri var, scoring balı var və bu biz həmin qaydaları tətbiq etsək, təbii ki, vətəndaşlarımız uzun müddət orada gözləyə bilərlər həmin siyahıda. Ona görə də həmin şəxslərimiz üçün bir fərqlilik yaradılmışdır, bir ayrıcalıq yaradılmışdır. Həmçinin bildirmək istəyirəm ki, ümumilikdə Böyük Qayıdış prosesini biz həmçinin kiçik orta biznesin inkişaf agentliyi ilə birlikdə də aparırıq. Orada da Qarabağ qobları dediyimiz bir layihə həyata keçirilir. Artıq həmin layihədə 2023-cü ildən başlayaraq bu ildə uğurla həyata keçirilməkdə davam edir. Artıq bu ilin sonuna, yəni artıq dekabr ayına olan məlumata 58-dən çox şəxsi şəhid və qazi ailələrimizin aktivlərin təminatı həyata keçirilmişdir və bu proses qarşıdakı ildə də davam edəcəkdir. Müxtəlif layihələr çərçivəsində ərazidə olan şəxslərimizin özünü məşğulluq proqramı çərçivəsində aktivlərin təmin edilməsi istiqamətində həyata keçirilən tədbirlər davam edir. Rahman müəllim, təhlillər göstərilir ki, köçürülən əhalinin əhəmiyyətli bir hissəsini ixtisassız şəxslər təşkil edir. Və bu da təbii ki, onların məşğulluğun təmin olunmasında, işlə təmin olunmasında əlavə çətinliklər yaradır və bu da bizim digər bir məşğulluq alətimiz olan peşə hazırlığının əhəmiyyətini artırır. Peşə hazırlığı kurslarını hansı səviyyədə tətbiq olunur işğaldan azad olunmuş ərazilərdə? Çox doğru vurguladınız. Bu məsələ Böyük Qayıdışda bəlkə də bizim ən həssas yerimizdir. Çünki köç prosesinin ilk dönəmlərində biz daha çox işsiz və ixtisassız şəxslərin köçdüyünü biz müşahidə elədik və bu real vəziyyətə uyğun olaraq da artıq planlar hazırlanmağa başladı, təhlillər aparıldı və biz daha çox diqqəti peşə hazırlığının yönəltməyə başladıq və düşünürəm ki, bunu uğurla da icra edirik. Hal-hazırda bildirmək istəyirəm ki, təkcə bu ilin köç siyasi üzrə 142 şəxsimiz artıq peşə hazırlığına cəlb edildi və təlimlərimizi yekunlaşdırmışdırlar. Ümumilikdə isə bildiyiniz kimi işğaldan edilmiş ərazilərdə təkcə köçmüş şəxslərə deyil, ümumilikdə ərazilər və qonşu ərazidə, həmin ərazilərdə işləyən şəxslərimizin də peşə hazırlığı məsələsi bizim diqqətimizdədir və bu istiqamətdə bildirmək istəyirəm ki, ən vacib regionda ən vacib bu prosesi aparan Qarabağ Peşə Hazırlığı Mərkəzidir ki, bu işdə çox böyük uğurlar əldə edilmişdir və həm Qarabağ Peşə Hazırlığı Mərkəzi, həmçinin Qabaqcıl 10 təlim mərkəzi ilə birlikdə biz ərazilərdə... Söhbət özəl məsələlərdən gedir. Təbii ki, özəl məsələlərdən gedir. Biz onların ərazidə təbii ki, böyük bir tələbat var. Həmçinin həmin tələbatımızı nəzərə alaraq özəl vendorlarımıza da bu işdə etimad göstərmişik və düşünürəm ki, onların da birlikdə dəstəyi ilə peşə hazırlığı cəlb olan şəxslərimizin biz sayını artıracağıq və əmək bazarının real tələbinin bir növ qarşılaya biləcəyik. Peşə hazırlığı bu an bizim üçün ən vacib istiqamətdir. İndiyə qədər müxtəlif dövrlərdə biz sırf köçə münasibətdə 500-dən çox şəxsimizin peşə hazırlığa cəlb edilməsinə nail ola bilmişik və düşünürəm ki, ümumiyyətlə bu sahədə addımlar qarşıdakı illərdə davam edəcək. Çünki köç bir canlı prosesdir və o prosesə də müntəzəm olaraq adekvat cavab vermək lazımdır. Rahman müəllim, istərdim
bir qədər də işə götürənlərlə əməkdaşlıqdan danışaq. Çünki işə düzəltmənin, işlə təminatın bir tərəfi dövlətdirsə, dövlət daha çox vasitəçi rolunu oynayır. Əsas işə götürən və əsas vakansiyaları formalaşdıran özəl sektordur. İşə götürənlərlə hansı əməkdaşlıq qurulub və ümumiyyətlə işə götürənlər üçün bizim təşviq edici layihələrimiz, addımlarımız nədən ibarət? Təşəkkür edirəm bu məsələyə diqqət çəkdiyiniz üçün. Bildirmək istəyirəm ki, köç dönəminin ilk günlərindən başlayaraq həm ərazilərdə fəaliyyət göstərəcək dövlət orqanlarının sosial tərəfdaşları, həmçinin ümumiyyətlə özəl tərəfdaşlarımızla ilk günlərdən münasibətlər yaradılmışdır. Həmçinin bildirmək istəyirəm ki, bu prosesdə bizim 2 filialımız fəaliyyət göstərir. Onlardan biri Bakı şəhərindədir, fiziki olaraq Bakı şəhərindədir. Amma onun xidmət şöbələri ərazilərdə fəaliyyət göstərir. Və bildirmək istəyirəm ki, hətta bu görüşlər, işə götürənlərlə görüşlər hər iki regionda davam etdirilir. Və biz hal-hazırda 300-dən çox işə götürənlə birbaşa əlaqədəyik və müntəzəm olaraq həmin işə götürənlərimizlə olan məlumat mübadiləsi davam etdirilir. Artıq 26-dan çox əmək yarmarkası keçirilmişdir onlarla birlikdə, 20-dən çox dəyirması keçirilmişdir və bu dəyirmasılarda ərazinin real vəziyyəti, əmək bazarının ərazilərdə olan real vəziyyəti müzakirə edilmişdir. İşə götürənlərə hansı dəstək mexanizmləri verilə bilər? Biz onları müzakirə etmişik. Bildiğiniz kimi müxtəlif proqramlar var. Əmək haqqının birgə maliyyələşməsi proqramı biz artıq uğurla icra etməyə başlamışıq. Peşə hazırlığını təşkil edir ki, biz düşünürük ki, bu vasitə ilə həmin işə götürənlərimizə ciddi dəstək göstərə bilirik. Həmçinin artıq bu il 2 proqram da fəaliyyətə başladı. Onlar məqsədli proqramların təşkili, həmçinin kvotdan əlavə iş yerləridir ki, biz artıq növbəti dövr üçün həmin proqramların da aktiv şəkildə icrasını düşünürük. Həmçinin müxtəlif vergi güzəştləri, ərazilərdə olan ilk dəfə işə başlayan mütəxəssislər üçün olan dəstək mexanizmləri var ki, bu vasitələrlə də ərazilərdə olan tərəfdaşlarımız bir qədər təşviq edilirlər, ərazilərdə işləməyə həvəsləndirilirlər. Ramon, son olaraq mən istərdim xidmətin əlçatanlığından da danışaq. Artıq müxtəlif ərazilərə, işğaldan azalmış rayonlarımızda köçlər var və onlara yerində sosial xidmətlərdə təmin olunmalıdır. Bu istiqamətdə hansı addımlar atılıb? Biz bunlarla bağlı dəfələrdən danışmışıq. Hətta elə bölgələrimiz var ki, ilk açılan dövlət qurumlarından biri Dövlət Məşğulluq Agentliyi xidmət mərkəzləri olub. Yəni bu haqqda biraz geniş danışaq, elə mümkünsə elə rayon-rayonda sadalayaq. Çox sağ olun. Mən çıxışın ilk hissəsində bildiyim kimi biz köçün ilk günlərindən ərazidə fəaliyyətə başladıq və çox qürurverici bir məsələni sizlə bölüşüm ki, köç dönəmində biz artıq hətta orada xidmət şöbələrimiz açılmazdan öncə biz bu işləri səyyar şəkildə təşkil etməyə başladıq. Ev-ev, küçə-küçə vətəndaşlarımızın ünvanlarına getdik və onların məşğul imkanlarını qiymətləndirdik və şəxsi məlumatlarını emal etdik və ümumi bu prosesi bu şəkildə təşkil etdik. Lakin artıq zaman keçdikcə həmin ərazilərdə bizim xidmət şöbələrimiz fəaliyyətə başladı. Mən bildirmək istəyirəm ki, hal-hazırda Xankəndi, Laçın, Zəngilan, Kəlbəcər rayonlarında bizim xidmət şöbələrimiz fəaliyyət göstərir. Füzuli rayonunda xidmət məntəqəmiz bildiyiniz kimi orada artıq DOST artıq məntəqəsi fəaliyyətə başladı və düşünürük ki, artıq köçlər davam etdikcə bizim ərazidəki xidmət şöbələrimizin də açılması başlayır və bu proses ardıcıl olaraq da davam edəcəkdir. Bircə bir xüsusi məsələni də sizlə bölüşmək istəyirəm ki, köç prosesində yerli bildiyiniz kimi köçlər müntəzəm olaraq bir nöqtəyə aparılmır. Bu müxtəlif kəndlərdir, müxtəlif qəsəbələrdir, müxtəlif yaşayış məntəqələridir və bəzən bu yaşayış məntəqələr rayon mərkəzlərindən uzaq məsafədə yerləşə bilir və ona görə də əməkdaşlarımız öz peşə fəaliyyətlərini peşə qəzasına yanaşaraq bəzən vətəndaşlarımızın bizim xidmət şöbəsinə yaxınlaşması çətin olduqda hal-hazırda da təbii ki, ünvanlara da gedə bilirik və o səhiyyə xidmətlər həyata davam etdirilə bilir. Ramon, minnətdaram. Çox sağ olun, gəldi suallarımızı ətraflandırdınız və Dövlət Məşğulluq Agentliyi böyük qayıdış çərçivəsində kifayət qədər uğurlu bir ilə yekun vurur deyə bilərik. Bəli, tamamilə haqlısınız. Minnətdaram. Növbəti ildə də Dövlət Məşğulluq Agentliyinə ümumiyyətlə işğaldan azalmış ərazilərdə fəaliyyət göstərən bütün dövlət qurumlarına, elə vətəndaşlarımızın rifahı naminə uğurlar arzulayırıq. Minnətdaram, çox sağ olun. Sağ olun.
Dəyərli Dost TV izləyiciləri, bununla da verilişimizin sonuna çatdıq. Növbəti böyük qayıdış məşğulluqdan məskunlaşmaya verilişi isə növbəti ildə olacaq. Görüşmək üzrə.